keçitlerden de istifade edenler var ve çok təəssüf olsun ki, piyada keçidindən istifadə edilməz bu dayanacaqda. Dəfirlərlə olub ki, mən şagirdləri saxlamışam, qaçıblar. Yəni, uşaqlar, bu nə qədər, yəni polisdən qaçmaqla və yaxud kimdənsə qaçmaqla polis sizin pisliyinizi istəmir. Polis məhz sizin sağlamlığınıza qeydinə qalaraq sizə orada keçməyi qadağan edir. Çünki o, deməli, prospektdir və sürətli yoldur. Və orada sürücü saxlamaya bilər. Çünki orada piyada keçidi yoxdur. Yeraltı keçidimiz var uşaqlar. Üzlüyüm. Hər kəs istifadə edir piyada keçidindən yeraltı keçidlər. Aferin. Sizlərin yaşında olanda mənim üçün millət vəkilini görmək əl çatmaz bir şeydir. Biz ancaq televizorlardan görürdük deputatlarımızı, polis işçilərimizi və digər yüksək vəzifəli şəxsləri. Bugünkü müasir gənclik bizə baxanda daha şanslıdır. Sizlər bugünləri canlı-canlı millət vəkilindən tutmuş bütün məmurları, yüksək vəzifəli şəxsləri görə bilirsiniz və əliniz çatır. Mən düşünürəm ki, sizdən bundan faydalı istifadə etməlisiniz. Bizləri burada olmağını fürsət bilib, sizləri maraqlandıran məsələləri bizlərlə görüşməlisiniz. Uşaqlar arasında yol hərəkəti qaydalarının təbliğatının apardılması bizim sağlam gələcəyimizin formalaşmasıdır. Siz nə qədər yaxşı sürücü, yaxşı piyada, yaxşı sərnişin olsanız, bizim cəmiyyətimiz də bir o qədər sağlam olur. Bizim bura gəlməyimizin məqsədi sizlərə yol hərəkəti qaydalarını daha yaxşı öyrətmək, sizinlə canlı ünsiyyətdə olmaq və sizləri maraqlandıran sualları cavablandırmaqdır. Bizə nə sualınız varsa, heç utanmayın. Ola bilər, səhv sual verərsiniz. Bəlkə fikrinizi yaxşı izah edə bilməzsiniz. Biz sizə kömək edəcəyik. Amma yetər ki, siz nəyisə öyrənmək üçün bir soruşun. Maraqlıdırsa, siz soruşun, biz sizə cavab verəcəyik. Dördüncü gündən neçə dənə qəza alır da, maşın qəzaları. Bu qəzalardan maşın, yəni sürücü də günahkar olur, piyada da günahkar olur. Bəs biz, yəni, çox polis əməkdaşları həmişə deyir ki, kəmərinizi taxın, telefonu istifadə eləməyiniz kəm başında. Bəs biz deməkdən başqa nə edə bilərik bu cəzaların sayılmasını? Birincisi, bizim cəmiyyət çox təəssüflər olsun ki, ağır cərmələrə, polis nəzarətinə öyrəşib. Yəni, biz düşünürük ki, cərmə yoxdursa, burada kamera bizi çəkmirsə, radar yoxdursa, polis yoxdursa, hər şey edə bilərik. Amma normalda insanın düşüncəsi olmalıdır, insanın beyni işləməlidir ki, mən bu xətayımı törədirəm, mən ölə bilərəm. Məni həbs edə bilərlər və yaxud da kimisə ömürlük işkəst edə bilərəm, onun əzabı mənim üçün ömür boyu vicdan əzabı yaşayacaq. Yəni insanlar bunu düşünmür, sadəcə düşüncə odur ki, burada polis yoxdur, heç nə olmaz, burada kamera yoxdur, bizi çəkən olmayacaq. Biz ən birincisi, sizinlə bu görüşə ona görə gəlmişik ki, siz o düşüncədə olmayasınız. Siz özünüz qayda pozanda düşünəsiniz ki, bunu heç kim görmədi, amma mənim vicdanım gördü. Maraqlı deməli ki, biz yola çıxanda birinci sağa baxmalıyıq, sola. Bunu sizə əgər bir kitablarında dərsində yəqin ki, öyrənmək. Mikrofonu verin, Turxan sizə cavab versin. Turxan, gəl buradan cavab verin. O, sizin sinif yoldaşınız, məktəb yoldaşınızdır. Birinci sağa, sola. Nəyə? Hə, sualı necə vermişdin? Biz yola çıxanda birinci sağa baxmalıyıq, yoxsa sola. Siz yola çıxanda piyada keçidində gözləməlisiniz ki, o maşınlar dayansın. Və siz, əgər maşınlar gəlirsə, siz birinci sağa, sonra isə sola baxmalısınız. Səzdən
təhlükəsizlik üçün təzədən də sağa baxmalısın, sonra isə yol boşluğunda yolu keçməlisin. Çox sağ olun. Turhan'la razısınız. Gəlməyiniz üçün. Bu illər ərzində dövlət proqramı idi. Dövlət proqramının başa vurana qədər bu 4 il ərzində mən bütün hamınıza təşəkkür edirəm. Daxili İşlər Nazirinin Bakı Şəhər Dövlət Yol Polis İdarəsinə, şəxsən Elməddin müəllimə, məktəb direktoru sizə. Ona görə ki, bizim gördüyümüz azca işləri də çox geniş formada siz işıqlandırırsınız. Bu maarifləndirmə işi olmasa, məncə heç nəyə nail olmaq mümkün deyil. Doğrudan da təbil çalması, doğrudan da siqnal veriləsi bir həddə gəlib çatmışıq. Görmək vəziyyətdir ki, artıq Birləşmiş Millətlər Təşkilatı yol nəqliyyat hadisələrində ölənlərin xatirəsini yad etmək üçün ümumdünya yol qəzaları qurbanlarının xatirə gününü qeyd edir. Və BMT belə qərara gəlib ki, hər il noyabr ayının 3-cü bazar günü bu gün qeyd edilsin. Və bizim Respublikamızda da artıq 15 ildir ki, bu gün qeyd olunur. Mən istəyərdim ki, bu gündə düzdür biz qəzalarda həlak olanların yaxınlarına, əzizlərinə mənəvi dayaq oluruq. Ancaq əsas fikrimiz bu məsələni ictimaiyyətə çatdırmaqdır. İctimaiyyətə məlumat verməkdir ki, belə bir soyuq bir ölüm var. Bunun qarşısı alınsın. Navimax, sevdikləriniz daim yanınızda.